Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Müğənninə Şəbnəm Tozlu və Vəfa Şərifova arasında qalma-qal davam edir. Milyaz xəbər verir ki, eyni mahnını bölüşə bilməyib. Eyni səhnədə də görünmək istəməyən tərəflərdən biri Şəbnəm telefon vasitəsilə rəngarəng verilişində aralarındakı gərginliyi daha da artıracaq sözlər deyib. Bu aparıcının 100 min versəm, həmin xanım sənətçi ilə eyni efirə çıxarsan, sualına övladının canına and içərək bu əsla baş verə bilməz deyə qarşılıq verib.